Salam əziz şagirdlər. Bu gün sizlər üçün Rosetta daşının sirri mətnini tapşırıqlarını izah edəcəm. Mətni oxumuram, vaxt getməsin deyə mətni oxumuram. Eləcə birinci tapşırığımıza keçək. Çalışma 1. Lüğətdən istifadə edərək heroqlif, müyəssər olmaq, papirus, pergament, lingvist, prinsip, funksiya, firon sözlərinin mənalarını izah edin. Siz kitabın arxasındakı lüğət və geniş izah edilmiş lüğət kitablarından da baxıb bu tapşırığı yaza bilərsiniz. Heroqlif bəzi dillərdə səs və ya məfhum bildirən yazı işarəsi. Sonra müyəssər olmaq. Müyəssər olmaq mümkün olmaq, başa gəlmək, qismət olmaq deməkdir. Papirus. Papirus tropik qamış bitkisi, yəni tropik qamış bitkisi həmin bitkinin qədim misillərin və başqa qədim xalqların kağız kimi istifadə etdikləri yarpağı deyilir. Pergament kağız icad olunana qədər üstündə yazı yazmaq üçün istifadə olunan heyvan dərisinə deyilir. Lingvist dilçi alim, dilçi alimlərə lingvist deyilir. Prinsip, hər hansı bir işdə rəhbər ideya, əsas istiqamət, gözlənilməli olan şərtə prinsip deyilir. Funksiya, vəzifə, fəaliyyət dərsinə deyilir. Firon isə qədim misir padşahlarına verilən ad. Çalışma 2. Mətnində hansı suallara cavab yoxdur? Baxaq, mən hansı suala cavab yoxdursa, onu belə rəqəmlərini işarələyəcəm. Baxaq, Rosetta daşını tapan əsgərin adı nə idi? Belə, mətində belə bir yəni, məlumat yox idi. Ona görə bu yoxdur. Yəni, bu sual yoxdur. Rosetta daşı nə üçün ingilislərə verdi? Bunun cavabı var və biz bilirik ki, misirlər ingilislərlə keçirdiyi müharibədə məğlub oldu. Yəni, Misir məğlub oldu. Ona görə onlar ingilislərə bütün sərbətlərini vermək məcburiyyətində qaldılar. Rosetta daşını bilir. Rosetta daşının üzərində hansı əlifbə ilə yazılmış mətnlər var idi? Bu, qədim Misirin əlifbası idi. Şampolyon Rosetta daşının mətnini necə əldə etmişdi? Belə bir məlumat bizdə yox idi. Yəni, Şampolyon haqqında da verəndə girişdə deyirdi ki, bir kitabla ölçülmüş divarda o, yəni, Rosetta daşını düşünürdü. Yəni, belə giriş belə olmuşdu. Yəni, ona görə belə bir fikrimiz yoxdur. Misir heroqliflərinin sirrini açmaq üçün Şampolyon hansı hərflərdən istifadə etdi? Yəni, belə bir məlumat da yoxdur bizdə. O, birdən tapır ki, yəni, Ptolemey orada yəni, olacaq. Yəni, o, birdən tapır. Ona görə belə bir məlumatımız da yoxdur. Misir heroqlifləri arasında səs bildirən işarələr varmı? Bəli, burada belə bir, yəni, mətnində belə bir məlumat var idi və misir heroqlifləri arasında səs bildirən işarə yoxdur. Çalışma 3. Mətnindən istifadə edərək silogizm qurmaqla aşağıdakı suallara cavab ver. Baxaq. Şampolyon neçənci ildə anadan olmuşdu? Mətnindən belə bir məlumat aldıq ki, 1822-ci ildə 32 yaşlı tarixçi şərqşünas Jean-François Champollion. Yəni, 1822-ci ildə əgər Şampolyonun 32 yaşı var idisə, 1822-dən 32 çıxanda qalır 1790. Deməli, Şampolyonun burada, yəni Şampolyonun doğduğu tarix 1790-dır. 90-cı ildə Şampolyon doğub. Rosetta daşı tapılanda Şampolyonun neçə yaşı var idi? Baxaq, biz bildik ki, artıq Şampolyon 1790-cı ildə anadan olub, özür istəyirəm. Və burada da deyir ki, 1799-cu ilin avqust ayı Misir İskəndəriyyə yaxınlığındakı Rəşid şəhəri.
Yəni burada Rosetta taşı tapılır bir Fransız əsgəri sayəsində. Yəni bu da 1799-cu ildə baş vermişdi. Amma biz də dedik ki, Champollion 1790-cı ildə anadan olub və deməli Rosetta taşı tapılanda Champollionun 9 yaşı olub. Rosetta taşı tapılanda neçə il sonra sirri açıldı. Əgər sirri 1822-ci ildə tapılıbsa və Rosetta taşı da 1799-cu ildə tapılıbsa 1822-dən 1799 çıxır. Yerdə qalır 23. Yəni 23 ildən sonra tapılıb. Mən burada telefon olduğuna görə, yəni mən əlimlə yazmağa məcburiyyətə qalıram. Buna görə səliqəsi alınır. Amma mən yenə də yazmağa çalışdım. Champollion 1790-cı ildən anadan olmuşdu. Rosetta taşı tapılanda Champollion 9 yaş olmuşdu. Rosetta taşı tapılandan 23 il sonra sirri açıldı. Belə. Çalışma 4-də baxaq. Mətnin tarixçilər və dilçilər üçün maraqlı olan hissələrini seçin. Yəni, məncə burada abzas-abzas seçməyə yəni, lazım deyil. Tarixçilər üçün Rosetta daşının tapılması və Rosetta daşının verilməsi, Rosetta daşı necə tapılıb, nə vaxt daşı tapılıb, neçənci ildə tapılıb, Rosetta daşının hündürlüyü, eni, qalınlığı, çəkisi. Yəni, bunlar tarix üçün çox maraqlıdır. Və neçənci ildə burada mətnə bir şey var ki, yəni məlumatımız var ki, 1801-ci ildə fransızlar Misir uğrunda gedən döyüşlərdə İngilis ordusuna məğlub oldular. Yəni 1801-ci ildə yəni fransızlar İngilis ordusuna məğlub olduğu da burada bilinib, tarixçilər üçün əsas məlumatdır. Sonra Rosetta daşı Britaniya müzeyinə verilməsi 1802-ci il, məsələn, bu da vacib məlumatdır. 1822-ci ildə Rosetta daşının sirrinin açılması və o sirri kim açıb, necə açıb, hansı yollarla açıb, neçə yaşında açıb. Bunlar hamısı tarixçilər üçün çox maraqlı məlumatdır. Və dilçilər üçün də qədim Misir dili. Yəni, bu dilçilər üçün çox maraqlı olardı. Yəni, o qədim Misirdə hansı hərflərdən istifadə olunub. 5-ci tapşırığa baxaq. Sizcə nə üçün Rosetta daşının oxunması tarix və dilçilik elmində böyük kəşf hesab edilir? Çünki o zamanlar heç kim qədim Misir dilində oxuyub yaza bilmirdi. Yəni, bu da onlar üçün böyük bir kəşf hesab edilirdi ki, yəni, heç kim bilmirsə və bu böyük bir kəşfdir ki, onu tapmaq. Yəni, onu tapmaq böyük bir kəşf hesab edilirdi. Sizcə, elmi kəşf etmək üçün hansı xüsusiyyətlərə malik olmaq lazımdır? Bu barədə fikirlərinizi ümumiləşdirərək mühakimə xarakterli mətn yazın. Biz burada mətn yaza bilməyəcəyik. Amma, yəni, demək, məncə, deyərək də bunu tamamlaya bilərik. Kəşf etmək üçün bilikli olmalıq. Məsələn, əgər biz hansısa yeraltı yəni sərvətlərini tapmaq istəyiriksə, yeraltı qazıntılar tapmaq istəyiriksə, bunu yəni onu əvvəlcə araşdırıb harda olduğunu tapmaq lazımdır. Sonra isə yəni onun dərinliklərini bilmək lazımdır. Dərinliklərini bilmək lazımdır ki, o elmi düzgün, doğru kəşf edib insanlara doğru məlumat yaymaq üçün. 7-ci tapşırığa baxaq. Mətndə adı çəkilən tarixi şəxsiyyətlər haqqında əlavə məlumatlar toplayaraq təqdimat hazırlayın. Yəni, bu təqdimatdır. İnternetə yazılıb, yəni siz də baxa bilərsiniz. Yəni, bu çox asan bir tapşırıqdır. Xahiş edirəm, şəhbirməsində də bəzi adamlar, insanlar yazır ki, niyə təqdimat olanları izah eləmişsiniz? Çünki indiki dövrümüzə dövrük ki, yəni internet var da. Onunla, məncə, mənim deməyim nəsə, internetdən baxıb köçməliniz daha yaxşı olur. 8-ci çalışmayamıza baxaq. Mətnin birinci hissəsində görünəkdə verilmiş sualları, saylara sual verin. Onların arasındakı məna fərqini izah edin. Gəlin, baxaq. Deməli, burada 760 kilo, 760 kiloqram və bir çox alim.
Burada fərq odur ki, məsələn, biz dəqiq bilirik ki, bu 700 Rosetta daşı 760 kiloqramdır. Yəni bu dəqiq məlumatdır ki, həqiqətən də Rosetta daşı 760 kiloqramdır. Amma burada deyir bir çox alim. Bir çox alimin içində 10 da ola bilər, 5 da ola bilər, 7 da ola bilər, 8 da ola bilər. Yəni istənilən rəqəm ola bilər. Yəni burada ona görə, yəni bir çox dəqiq deyil, amma 760 kiloqram artıq bilirik ki, bu dəqiq məlumatdır. Amma bir çox alim dəqiq deyil, yəni onun içində 10 da ola bilər, 5 da ola bilər, neçə istəyirsə ola bilər yəni alim. Bir çox, yəni daha çox, birdən çox deməkdir. Yəni amma bilinmir neçə. Yəni birdən böyük yüzlərlə minlərlə rəqəm var. 9. Dialoqu oxuyun. Görnəklə verilmiş misalların mənə fərqini izah edin. Baxaq. Baba, göydə nə qədər ulduz var? Başındakı tüklərin sayı qədər. Baba, bəs başımda nə qədər tük var? Dağların yaşı qədər. Baba, bəs dağların nə qədər yaşı var? Bala, dünyada elə şeylər var ki, heç kəs onların rəqsini deyə bilməz. Bu zaman köməyimizə yüzlərlə, milyonlarla, xeyli, bir qədər, bir sıra, bir çox kimi sözlər gələr. Dünyada 4 okean var. Dediyimiz halda sayların yəni sayını konkret deyə bilmirik. Yəni bu deməkdir ki, dünyada 4 okean var, bu dəqiqdir. Amma biz okeanlar kimi sayların da dəqiq sayını deyə bilmirik. Yəni çünki dünyada çox hər okeanda yəni demək olar ki, yəni bir dənə yox, 2 dənə, 3 dənə olsa da çay var. Yəni burada dəqiq görnəklə verilmiş sayların mənə fərqini izah edin. Yüzlərlə, milyonlarla, xeyli, bir qədər, bir sıra, bir çox kimi sözlər hamısının, yəni dəqiq məlumat vermir bizə. Sadəcə çoxlu olduğunu bildirir. Amma dünyada 4 okean var. 4 deyəndə artıq biz bilirik ki, dəqiq sayını bilirik. Həqiqətən də dünyada 4 dənə okean var. Yəni 5 deyil, 3 deyil, sadəcə 4. Yəni, bir çox da demək ki, sadəcə 4. Çünki onun dəqiq sayını bilirik. Əgər biz dünyada okeanların dəqiq sayını bilməsəydik, onda biz çox, bir sıra, yəni, belə bu kimi sözlər işləyə bilərdik. Miqdar saylarının növləri. Yeni qayda var. Miqdar saylarının 3 növü vardır. Müəyyən miqdar sayları, qeyri-müəyyən miqdar sayları, kəsr sayları. Müəyyən miqdar sayları əşyanın konkret miqdarını bildirən sayları deyilir. Məsələn, 4, 12, 245, məsələn, 3, 5, 7 və s. Qeyri-müəyyən miqdar sayları. Qeyri-müəyyən miqdar sayları əşyanın təxmini miqdarını bildirir və nə qədər sualına cavab olur. Az, çox, bir xeyli, bir qədər, bir az, bir sıra, 5-6, çoxlu, yəni minlərlə, yüzlərlə. Və s. Kəsr sayları. Kəsr saylarının yaranmasında miqdar sayları və yerli kəlşəticidən istifadə olunur. Tamın hissəsini və ya tam və onun hissəsini bildirir. Məsələn, 5-də 2, 3-10-da 6, 7-də 3 və s. 10-cu çalışmamıza baxaq. Nöqtələrin yerinə uyğun gələn sayları seçin. Baxaq. Deməli, dünyada biz bilirik ki, 6 materikimiz var. 15 dəqiqə saatın 4-də 1 hissəsidir. Bayram tədbirinə xeyli adam gəlmişdi. Nizami Gəncəvi 5 poema yazmışdır. Göy quşağının 7 rəngi var. Adətən uşaqlar 1-2 yaşında dil açırlar. Yəni doğru cavab budur. Sonuncu çalışmamız 11-ci çalışmaya keçəcək. Verimli şahid kəsirləri onluq kəsirlərlə, əvvəlcə rəqəmlərlə, sonra isə sözlə ifadə edin. Baxaq, nümunə verib bizə 2.5-də 3, yəni 2.10-da 6 deməkdir. 2-də 1. 2-də 1, yəni onluq kəsirlə biz belə deyə bilərik, 0.10-da 5. Bu 2-də 1-dir. 4.5-də 2. 4.5-də 2 həm də 10-da 6. Yox, 4.5-də
Tam 10'da 6. Yok, özür dilerim. 4 tam, 4 tam 10'da 4. Ha, 4 tam 10'da 4. 4. Ha, böyle yazılacak. 4'te 1. 4'te 1 biz bilirik ki, yani 4'te 1'in dakik cevabı var. Ona göre de 4'te 1 sıfırdan %25 demeydi. %25. Sonra 4'te 3. 4'te 3 ise böyle olur. Yani sıfırdan %75. Sonra 1 tam 20'de 1 ise bir tam 20'de 1. Bir tam 20'de 1 ise olacak. Demek ki bir tam %5. Bu kadar. Çalışmalar bu kadar idi. Ümid varım ki tapşırıqları da etməmdən razı qaldınız. Yəni vaxt olmadığına görə mən digər mətnləri o qədər də yəni tez vaxta çəkə bilmirəm. Yəni amma sizin bir sualınız olarsa şərh bölməsində bildirə bilərsiniz. Yəni şərh bölməsindən gələn tapşırıq sualları cavablandıracaq. Yanacaq dərslə bağlı olan suallar cavablandırılacaq. Sağ olun, salamat qalın. Gələn dərslərimizdə görüşənə dək.